Evdə qal çağırışını əməl edirikmi? Operativ qərargahın göstəriş və tələblərinə nə dərəcədə düzgün yanaşırıq? Bu dəqiqə evdə qalıb bəs nə yeyək deyənlərimiz az olmayacaq yəqin ki. Gəliz olan məsələyə Şirvan sakinlərindən maraqlı cavablar gəldi. Evdə niyə qalmırsınız? Vallahi evdə qalıb nə yeyək qardaş? Cibimizdə 20 qəpik 40 qəpik tapırıq, çıxırıq şəhərə ki, biraz ürəyimiz sıxılmasın, evdə oturub nağayıraq. İşləyirsiniz hardasa? İşləyirdim, indi kafelər bağlandığına görə işləyə bilmirəm, qalmışam. Yəni evdə maaş alan yox. Papam da xəstəliklə pensiya alır, o heç özümüzü gücündən görür papamı xəstəxanaya gedib gəlmək yorulur. Yəni belə də pul para yox, nə var axı? Evdə maskadan necə istifadə eləmirsiniz? Maska yoxdur. Maska yox. Yəni gedirəm apteklərə, deyir maska yoxdur. Həqiqət düzdür, yox. Yəni evdən qaçmışam. Niyə ana? Bana göre ki patlayıp dağılır, ürəyimiz patlayır. Neye göre? Neye göre? Adam ne kadar evde oturur. Neyse yaşınız var anam? Yaşım ne? Nöşlerim yaş. Evde niye kalmırsınız? Hayır gidi bana şükürler. Evde niye kalmırsınız? Dolanışım yoktu. Ağır mı? Dolanışıma göre kalırım. Ne kardeşim? Dolanışıma göre çıkıyorum. Ekmişim, getirem satıram. Akşamlar ballarına köre yaparım. Maskadan əzəydin necə istifadə eləmişsiniz? Aldı, sağ sağ. Oturmuş evdə, acından öldük, işimiz qalıb yarımçı, təsərrüfatımız qalıb yarımçı, taxılımız qalıb, orada əkin sahələrimiz qalıb yiyəsiz, bıraxmırlar. Yerdən bıraxmırlar. Evdə niyə qalmırsınız? Sigir istifadə edin. Oldu, çox sağ olun. Sigir istifadə oldu. Evdə niyə qalmırsınız? Ha? İşimiz var, vacib işimiz var. Bəs maskadan nəyə istifadə edəmirsiniz? Maska xoşuma gəlmir. Maska özündə təsəllik varsa cəmatdan qorunmasın. Belə bir şeydir. Və əlcəkdən nəyə istifadə edəmirsiniz? Əlcək taxa bilmirəm, əlim gecişir, taşınmaq üçün. Spirt də vururam, burnuma şey aleyəcək. Operativ qərargahın əmrinə görə olmaz axı evdən çıxmaq. Tanımıram onlar. Bizim xəstəmizə bağlıca onun yanına gedir. Gördüyümüz kimi evdə qal çağırışı hamı üçün qanun deyil. Çünki evinə bir tikə çörək aparmaq üçün çölə çıxanlarımız da az deyil. Evdə qalıb sağlamlığımızı qoruyaq deyərkən, başqa problemlərlə üzləşən Azərbaycan xalqının bu sınaqdan da qalib çıxacağına ümid edirik. Çünki biz birlikdə güclüyük.